Artıq biz bu sənin informasiya proqramının ikinci saatını yaşayırıq və təbii ki, biz hər gün ikinci saatımızda ənənəvi olaraq mövzular müzakirə edirik və təbii ki, mövzularımızla bağlı qonaqlarımız da elə studiyamızın qonağı olur. Təbii ki, müəyyən problemlər yaşadığımızda, gecə saatlarında, səhər saatlarında, gün orta saatlarında, fərq etməz bu saatların. Günün hansı saati? Bəli, hansı saati olursa olsun, əgər təbii ki, xəstəxanaya getmək imkanımız yoxdursa və yaxud da ələ xüsus mən deyərdim, bu hadisələr baş verir gecə saatlarında. Halımız dəyişir, vəziyyətimiz pisləşirsə, artıq özümüzün yaxşı hiss etmiriksə, necə deyərlər, bu problemlər bizi saat ba saat, dəqiqə bə dəqiqə öz ağuşuna alırsa nə edirik? Müraciət edəcəyimiz ilk yer təxirə salınmaz təcili tibbi yardım stansiyalarının həkimlərinin köməyindən istifadə etməyimizdir. Və 24 saat fasiləsiz çalışan bir briqada, bir həkim komandası. Və təbii ki, biz zəng vurduğumuzda bir neçə dəqiqə ərzində artıq bu həkimlər bizim üzərimizdə iş aparmağa başlayırlar və bizim bu problemimizi aradan qaldırmağa çalışırlar. Və təbii ki, bu gündə biz mövzumuz təcili tibbi yardımın fəaliyyəti ilə bağlı olacaq. Həkim qonağımız bizimlə bərabərdir və qonağımızı tamaşaçılarımızın diqqətinə çatdıraq və başlayaq öz suallarımızı ünvanlamağa. Qonağımız təcili tibbi yardım stansiyasının çağırışçı həkimi Çingiz Baxşəli bizimlə bərabərdir. Sabahınız xeyir olsun, Çingiz həkim. Necəsiz? Sabahınız xeyir olsun, Çingiz həkim. Nə baş vermişdi bu axşam? Olub mu çağırış? Bəli, bizdə hər axşam, nəinki axşam. Günüzdə, səhərdə çağırış. Yəni, sutkanın 24 saatı, 24-ündə də çağırışlar olur. Və bizim təcili yardımın çox o fədakar işçiləri həmişə iş başındadır. Düzdür, müəyyən çətinliklər də olur. Təbii. Ancaq biz çalışırıq ki, bəli, işin öhdəsindən gələ bilək. Hələ ki də gəlirik. Bildiyiniz kimi indi biz hal-hazırda sığorta, icbari tibbi sığorta, bəli, bir ildir ki, o sığorta agentliyinin tərkibindəyik. Yəni, və bu bizə çox böyük şanslar verir. Əslində belə baxanda bir balaca hələ biz gelişmişik. Yəni, bütün digər ölkələrdə çoxdan var bu sistem. Bəli. Bəli. Bu ilk növbədə, misal üçün, nizam-intizamın çox güclü olmağında, məvaciflərin yüksəlməsində, sonra müəyyən o xəstələrin imkanlarının, deməli, səhiyyə xidmətinin xəstələr üçün əl çatan olmağında özünü, bəli, göstərir. O cümlədən bizim sistemdə də, məsələn, təcil yardım stansiyasının işində çox güclü dəyişiklik oldu. Yəni, yeni maşınlar alındı. Bəli. Bizdə əvvəllər xronik olaraq uzun illər həmişə bizdə yanacaq problem olardı, maşın problem olardı. Bunlar bir dəfəli həll olubdu. Yəni, bizdə artıq yanacaq problem yoxdur. Avtomobil problemi yoxdur. Təzə avtomobillər alınıbdı. Düzdür, bir ki, nasaz avtomobil də var, onlar da təmir olunacaqdır. Bir də həkim kollektivi ilə, yəni, gücləndirilibdir. Bəli. Əvvəlkindən nisbətən indi həkimlərimizin də, feşirlərin, adicə sanitarların sayı artırılıbdır, şoförlərin sayı artırılıbdır. Yəni, briqadalar gücləndirilibdir. İndi qarşıda genə planlar var ki, biraz da o briqadaların sayını artırılsın. Bizdə hal-hazırda pediatrik briqada var. Bəli. Sonra intensiv terapiya briqadasıdır, daşınma briqadasıdır. Gələcəkdə nəzərə alınıbdır ki, sırf kardiyoreanimasyon briqadalı əmələ gətirək, yəni yaradılsın. Yəni, işlər gedir. Ümumiyyətlə, Çingiz həkim, biz təcili tibbi yardım deyikdə, yəni ilk yardım başa düşülür. Bəli. Və təcili tibbi yardım göstərən yəni, insanlar, həkimlər arasında yəni, son dövrlərdə biz nəzarət edirik, gənc yəni, həkimlər daha çoxluq təşkil edir. Hətta mənim özüm də bunun bir şahidi olmuşam ki, yəni, mən həkimə müraciət etdi, yəni təcili tibbi yardıma müraciət etdikdə və gənc bir xanım idi. Hətta o təzyiqi ölçəndə əlləri belə əsirdi. Yəni, bir anlıq düşündüm ki, yəni, gənc olduğu üçün bu mənə heç bir yəni, yardım göstərə bilməz. Və bu haqda istəyən danışasın. Ümumiyyətlə, hər hansı bir nəzarət edən bir qurum var mı ki, bax, bu yardım göstərən həkimlərə və yaxud da onlar üçün xüsusi bir kurslar keçirilirmi? Çünki ilk yardım deməkdir. Bəli, çox gözəl sualdır. Bilirsiniz, ümumiyyətlə, səhiyyə sistemində ən çətin yer
təcili yardım stansiyasıdır. Bəli. Məsuliyyətlidir deyə çatdırır. Ən məsuliyyətlidir. Çünki biz birdən elə bir situasiyayla rastlaşırıq ki, ekstremal bir situasiya gəlir. Misal üçün elə bir haldır ki, biz təcili orada diaqnoz qoyub yardım etməliyik. Bəli, bu vəziyyətdən çıxartmaq. Bu vəziyyətdən çıxartmaq lazım. Yəni stasionarda, poliklinikada oturan həkimdən fərqli olaraq biz ani olaraq orada yəni getdiyiniz ünvanda bilmirsiniz sizin bilmirik nə ilə rastlaşacağıq. Elə bir hallar olur ki, sən orada artıq qısa bir müddətə, saniyələr ərzində qərar verməlisən. Yəni buna təbii ki, əgər təcrübəsi yoxdursa, əgər həkim hələ təzə qurtarıb gəlibsə, bir balaca çətini çəkir. Biz də elə adamları tək buraxmırıq. Çalışırıq ki, ümumiyyətlə praktikalı həkimlərlə getsinlər, işləsinlər. Bəli. Ki, müəyyən o situasiyaları öyrənsinlər. Və bununla yanaşı, bu icbari tibbi sığorta gəlindən sonra bunlar bizdə demək olar ki, hamısı həkimlər kurslardan keçib, felçirlər kurslardan keçib, sertifikat alıblar, hamısı imtihan verib. Yəni, bu işlə gedir bizdə ki, öz ixtisasını artırmaq yolunda. Bir də çoxlu seminarlar olur. Misal üçün, bizim həkimlər iştirak edirlər orada. Bəli, bizim işimiz o barədə biraz şeydir, çətindir. Çox adama asan gəlir. Amma gəlirsən, elə bir situasiyayla rastlaşırsan, birdən kriminal hadisə ola bilir, birdən görsən ağır hadisə ola bilir, ölümlə gəlib rastlaşırıq. Yəni burada təbii ki, məsuliyyəti siz daşımırsınız ki, əgər xəstə, yəni artıq son dəqiqələrini yaşayırsa və siz xəstənin yaxınlarına söyləyirsiniz ki, artıq gecdir. Yəni düzdür, xəstənin yaxınları da artıq sizə yəni söyləyirlər ki, gec gəldiniz, yəni xəstəyə müdaxilə etmədiniz. Yəni belə hallar da olur. Siz inanırsınız, hələ elə olmuyor ki, mən bir səbəb bir Türkiyədə təcil yardım həkiminin verilişində qulaq asırdım televizordan. O dedi ki, mən uzun illər işləyirəm, hələ mənə bir təvə deməyiblər ki, siz vaxtında gəlmişsiniz. Vaxtında da gələndə həmişə deyiblər ki, gec gəlmişsiniz. Çünki özləri həm gec müraciət edirlər. Bilirsiniz, biz insanlar da başa düşürük. Hamı istəyir ki, tez olsun bu iş. İntihası biz də maşına minməliyik, maşın küsəklə gəlir. Tıxac ola bilər. Tıxac olur, birdən ləngimə ola bilər. Bəli, belə hallar olur. Bir də ki, bizdə birisi nətər. Heç kim istəməz ki, təcil yardım yerinə o çağırış yerində gec gəlsin. Adicə olaraq, birdən elə bir pik vaxtı olur ki, məsələn, bir saat ərzində 6, 7, 8 çağırış verilir. Təbii ki, bunu hansısa biri, ikisi ləngiyəcəkdir. Belə hal ola bilər. Birdən elə olur, saatlarla bir dənə, iki dənə çağırış olur. Siz bizim işimizi bilmək olmur. Ona görə biraz çətinlik olur. Bəzən ola bilir, ləngimə ola bilər. Yəni, bu qəsdən olmur, bu məcburu olur. Yəni, məsafə ola bilər ki, yəni, ola bilər, biraz. Bilirsiniz, həm də eyni zamanda xəstənin yaxınları gec məlumat verirlər və məlumat verərkən də düzgün məlumat vermirlər ki, xəstə hansı problemlər, yəni hansı xəstəliyə görə sizə müraciət edirlər. Məsələ odur, bilirsiniz, biz həmişə alanda ən əsas 3 dənə məsələ soruşulmalıdır. Xəstənin adı, ünvan, bir də telefon nömrəsi. Və yaxşı olar ki, bizə məlumat verir ki, xəstənin yəsi bu uşaqdır, böyükdür. Çünki bizdə bayaq dediyim kimi pediatrik bir pediatr gedə bilər və yaxud ola bilər qadındır, ginekoloji problemi var, yaxud doğuşdur. Onu biz bilməyimiz yaxşıdır ki, artıq ora kim göndərir. Aha. Bax, çünki səkim, gözəl bir məsələyə toxundunuz. Əslində, biz necə müraciət etməyimizdə bəzən yanlışlıqlar yaradır. Bəli. Və düzgün məlumat verə bilmirik. Və təbii ki, biz hansı məqamda artıq təxirəsalımız təcili yardım stansiyasına müraciət edirik, o zamanda ki, artıq bu xəstəliyin ağırlaşmış formasıdır. Və biz bilmirik, xəstənin yanında qalaq, yoxsa zəng vurduğumuz ünvana məlumatları doğru çatdıraq və yaxud da hər hansı bir insanlar ətrafda varsa bizi stresə salırlar, həyəcan, əsəb, gərginlik və son nəticə etibarilə suçlu olan kim olur? Təxirəsalımız təcili tibbi yardım stansiyalarının briqadası, həkim. Niyə belə olur? Təbii ki, zəng vuraq, həkim çağıraq, yox. Keçər, ötər, keçər, ötər və bu artıq vəziyyətin ağırlış formasına gətirib çıxardır və biz düzgün informasiya, məlumat verə bilmirik. Əgər biliriksə, yəni bir balaca da evdə olan insanlar, təbii ki, bizim bütün telekanallarımızda, kütləvi informasiya vasitələrində günbəgün, yəni sağlamlıqla bağlı bir çox verilişlər təqdim olunur. Yəni ən azından baxmaqla böyrəyin, qaraciyərin, ödün, dalağın hansı istiqamətdə yerləşməsini biz bilə bilərik. Yəni tibb sahəsini bitirməsək belə. Yəni bu xəstənin hər hansı bir problem nəticəsində əlini hansı istiqamətdə tutursa və
yaxud da normal şəkildə söyləyə bilirsən, məndə nə problemlərdir, bunu həkimə düzgün çatdırmaq lazımdır ki, o üzrə ixtisaslaşmış mütəxəssis göndərsin. Və yaxud da valideynlər, yəni övladında qızdırma varsa və yaxud da hansısa bir problem varsa, bunu mütləq şəkildə yəni bildirməlidirlər ki, yəni gələn həkimlərin içərisində pediatr olsun. Təbii, istər uroloq olsun, istər pediatr olsun, istər ginekoloq olsun, mama, fərq etməz. Yəni, bu sahəni sadəcə olaraq biləndə artıq həmin həkimlər də bilirlər ki, hansı xəstəliklə bağlı hansı həkimi göndərmək lazımdır. Yəni, belə hallarla daha çox qarşılaşırsınızmı Çingiz həkim? Bəli, bilirsiniz nətərdir. İndi xaricdə məsələn məlumat verəndə tam məlumat verirlər. Ki, bax, kimdir xəstə? Yaşına qədər, çəkisinə qədər, boyuna qədər. Dərdi nədir, bunun xəstəliyi qan qrupuna qədər. Yəni, ona qədər bildirirlər, şəkəri var. Ki, o gələn tərəf bilir artıq ki, hara gedir. Bəli. Kimin yanına gedir. Bizdə çox təəssüf ki, biz sorsanda da acılıyırlar. Heç telefonu demək istəmirlər. Bəli. Sorsursan ki, yaxşı, ünvanı dedin, adı nədir, telefonu ver. Deyir, hələ burada xəstə ölür, siz hələ durub bizdən şey sorsunuz, telefonu sorsunuz. Tez gəlin, ağlamaqlar. Bəzən yalancı çağırışlar olur. Biz o mütləq onu bilməliyik, telefonu ki, əks əlaqə saxlayırıq ki, həqiqətən vermişsinizmi? Buradan Tanrıqullara havarı kəndi var. Mingəçörün demək, ağa qapısına girirsən, oradan dönürsən. Bəli, bəli. Deməli, buradan Mingəçör qədər məsafəyə biz gedəcəyik, biz onu öyrənməliyik, bəlkə yalan veribdir. Belə hallar olur. Xüsusilə bu kənd yerlərində, indi axır vaxtlar kənd yerlərində bizə çağırı çoxalıbdır. Ən azı gündə 5-10-10-a qədər bu kənd yerlərində bir çağırışlara gedirik. Təbii ki, burada biraz ləngim olacaqdır. Buradan Tanrıqullara, Havarıya, görürsünüz nə qədər 20 dəqiqəli, 25 dəqiqəlik yoldur. Və təbii ki, bu çağırışlar yanlış olanda bəli, ümumiyyətlə vəziyyət daha ağırlaşır. Ona görə bizə daha dəqiq bilməyimiz daha yaxşı olar. Bəs elə anlar olurmu ki, qadın yəni dünyaya uşaq gətirir, vəziyyəti çox kritikdir, amma xəstəxanaya getmək istəmir. Bəs bu zaman nə edirsiniz? Yəni, ümumi olaraq belə hallarla rastlaşmışsınız? Bilirsiniz, hər halda biz həkimi çalışırıq, onu başa salaq ki, burada ən yaxşı halda xəstəxanaya aparmaq lazımdır. Çünki evdə əksər hallarda indi başa salmaq olur, başa da düşürlər, özləri də istəyirlər. Yəni, əvvəlkinə nisbətən indi biraz əhalimizdə də o marifləndirmə işi yaxşıdır. Bəli, bəli. Belə hallarda biz çalışırıq, başa salırıq. Əgər o qəti istəmirsə, onda dilindən iltizam alırıq ki, özü imtina edir ki, stasionara getmir. Çingiz həkim, ən çox müraciətlər hansı problemlərlə bağlı olur, xəstəliklərlə bağlı olur? Ən çox problemlər bizdə bu mövsümə bağlıdır. Yəni, indi deyək ki, qış mövsümündə kəskin respirator xəstəliklər, bu qrip dediyimiz, soyuqlama dediyimiz, biz onları yuxarı tənəfs yollarının respirator, kəskin respirator xəstəliyi deyirik. Ruslar ORZ deyirlər buna. Yəni, bunlarla əlaqədar indi çağırışlar çoxdur. Mən deyərdim, hər 3-4 çağırışdan biri məhz belə xəstəliklərdir. Bunlar da hansıdır? Temperaturun yüksəlməsi, öskürək, ümumi halsızlıq, iştahsızlıq. Bunlar çoxdur. Xüsusilə uşaq yaşlı əhalidə deməli bu çoxdur, daha çoxdur. Bəli. Ona belə çağırışlar bir. Yayda isə ən çox olur bu mədə-bağırsaq pozğunluğu, qida zəhərlənmələri. Qida zəhərlənmələri ilə əlaqədar. Belə hallar, gün vurma ilə, belə hallar çox olur. Və qarşıdan Novruz bayramı gəlir və bilirik ki, Novruz bayramında yəni hər kəs çalışır ki, süfrəsində bol nemətlər olsun. Və bu nemətlərdən çox qidalandıqda isə qida zəhərlənmələrinə qədər gətirib çıxara bilir. Yəni, ən çox Novruz bayramda yəqin ki, sizə müraciətlər və yaxud ümumiyyətlə bayramlarda daha çox mu olur müraciətlər? Bəli, bayramlarda daha çox olur. Çünki bilirsiniz də, bayramlarda yemək çeşidi çox olur deyə. Bəli. Ümumiyyətlə, təbabətlə məsləhət görür ki, çalışın adnatomla, o bir bəli, qidadan, qidadan istifadə edin. Bayramlarda isə bu pozulur deyə təbii ki, belə pozğunluqlar olur və ona görə bizə çağırışlar verirlər. Məyyən o zəhərlənmə də olmasa yüngül qastritlər, belə hallar olur. Biz onlarda gedib yardım edirik. Çingiz həkim, adi baş ağrısına görə belə təcili yardıma müraciət edən insanlar var. Bəli. Əslində, yəni bu düzgün yanaşma deyil. Bizim elə ən bəlalı yerlərimizdən biri də odur ki, bizdə bəzən görürsünüz, əsaslı çağırışlar da olur. Bəli. Yəni, gəlirsən, gələ saat 4-ün yarısıdır.
deyir yata bilmirəm, yuxum yoxdur. Bundan ötürü briqada, amma hardasa bir ürək xəstəsi var. Biz ora yetişə bilərdik. Bəli, çata bilərdik. Ona yardım eləyə bilərik. Bax, belə əsassız çağırışlar da olur. Bəzən elə olur ki, 30 günün 25 günü eyni ünvana bizə çağırış verirlər. Hər dəfə eyni ünvana, eyni adama çağırış verirlər. Siz buna əsassız çağırışlar biz deyirik. Bəli. Yəni, ora getdiyimizə biz daha o işə ehtiyacı olan, vəziyyəti kritik olan, bəli, insanlara gedib yardım edə bilər. Çünki səkir, bir zamanlar bilirsiniz bir də var idi. İnsanlar sanki çəkinirdilər, bir qədər sıxılırdılar təcili yardıma müraciət etməkdən. Nədir? Axşam saatlarında mənzilin qarşısında bir avtomobil dayanacaq, digər mənzil olan insanlara maraq kəsb edir. Bu mənzildə kiməsə təcili yardım gəlib və insanlar durardılar, gələrdilər, həyəcanlanardılar və qalxardılar ki, artıq bu həkim briqadası hansı mənzilin qapısını döyəcək. Və bugün artıq bu aradan qalxıb, o səbəbdən də yəqin ki, elə necə gəldi, adi yuxusuzluğa görə, baş ağrısına görə, adi burun qanamasına görə mi deyim və yaxud da əl kəsiminə görə mi, xırda bir, kiçik bir yaraya görə bu günləri saat fərqi olmadan təcil yardım stansiyalarına zənglər olur və elə həyəcanlı çağırışlar da olur ki, artıq sən düşünürsən ki, mən gedib pasiyenti sağ görə bilməyəcəm. Bəli. Ancaq yaxınlaşırsan ki, adi bir hallardan biridir. Onu cəbirsiz nədir? Xaricdə müəyyən limit qoyulur. O limitdən keçdi, artıq pullu olur. Bəli, xidmət olur. Bəli, pullu xidmət olur. Yəni, belə əsaslı çağırışların qabağını almaq üçün ən gözəl metodu odur. Bəli. Yoxsa hər gecə çağırır, təzimi öz, belə şeylərə görə, misal üçün, bizi narahat edirlər. Biz də əsas işimiz qalır, bax, belə xəstəliklərə. Özə şikayətçi də elə belə adamlar olur. Bəli. Əslində. Və həkimə suallarımız var, istəyərdik sualları ünvanlayaq. Çingiz həkim, elə olurmu ki, yəni getmişsiniz xəstənin üzərinə və istəyirsiniz ona yardım edəsiniz, artıq dünyasını dəyişibdir və bu zaman xəstənin yaxınları sizə hücum etmir ki? Yəni, çox olur, elə hallar çox olur. Bilirsiniz, biz o işə Rus demişkən spanimaniyam başa Bəli. Yanaşırıq, yəni ki, başa düşürük. Hər halda xəstənin yəsidir, yaxın əzidir. Rəhmədə gedir. Başa düşmək olar. Bəli, bəzən də elə olur ki, o müəyyən hadisədən sonra bizə hücum deyirlər, təhqir deyirlər, amma sonra üzr də istəyir. Ki, valla bağışda bilmədik. Yəni, belə hallar da olur. Biz onu başa düşürük. Yəni, biz heç vaxt özümüzü xəstənin yəyəsi kimi aparmırıq. Hər halda biz həkimiyi xalat giyinirik. Bəli. Və qarşımızdakı da bilirik ki, bizim patientdir. Bu hadisədə hər şey ola bilər, əsəbi də korana bilər. Biz ona görə o əks halda biz həkim olmarıq. Biz onu başa düşürük. Bəli. Ona görə çalışırıq ki, bu iş başa salırıq. Lap nə qədər bizə qarşı təzyiq də olsa. Hətta döyülmə halları da olur çox vaxt bildiyim. O da olur, bəli. Və söylədik ki, yəni getdiyiniz ünvanda necə bir xəstə ilə qarşılaşdığınızı bilmirsiniz. Bəs çağırışa gedən zaman ilk nə edirsiniz? Yəni, hər hansı bir dərmanlardan istifadə edirsinizmi? Nədən başlamaq lazım? Yox, çağırışa gedəndə ilk növbədə maraqlanırıq. Çünki xəstənin dərdi nədir? Onun bəzən elə olur ki, inanırsınız, heç dərmansız başa salırıq, məsləhət veririk. Yəni, dərmansız, atsız çıxıb gedirik. Xəstə də babatlaşır. Belə də olur. Psixoloji durumda olan xəstələr. Bəli, yəni hər elə yetənə, o saçana iynə vuraq, dava dərman o da düzgündür. Yəni həkim ona görə deyirəm, elə təcrübəli həkim qiymətləndirməlidir ki, bunun nədir, nə olubdur. Bəzən bir tərzini ölçürsən, bir söhbət edirsən, onu bir indiki hala gətirirsən, bəs eləyir. Heç ona dava dərman da, iynə də lazım olmur. Anlayır ki, yaxşıdır. Çünki bizdə, bilirsiniz, bəzən elə olur ki, İnsan da hisslənir, əsəbləşir, özündən gedir, tez çağırış verirlər, gəlir. Hə, onun müəyyən söhbətlə görsən o vəziyyətinə qaytarmaq olur. Heç ona lazım gəlmir ayrı əlavə nəsə bir şey eləyəsən. Bəs briqadada həkim olur, sonra kim olur? Yəni? Bizdə briqadada həkim, felşer, bir də lazım gəlirsə porter deyirik biz ona, yəni xadimə. Bəli. Bizdən elə olur ki, xəstəni biz götürüb gətiririk stasiyonara. Bəli. Yəni balinsə. Daşımaq məcburiyyətində qalırsın. Bəli.
onda bizə o kömək edir. Yəni tək o bir nəfərin, iki nəfərin işi deyil. Nasika götürməyə, bəli, kömək eləməyə, düşürtməyə, qaldırmaq, əlbəttə. Çünki çəkim, yəni bir zamanlar belə deyək, tam müasir avadanlıqlara təchiz olmuş avtomobillər yox idi. Bu da problemlərin bir qədər genişlənməsinə gətirib çıxardırdı. Yəni xəstəlin düşdüyü kritik vəziyyətdən çıxarmaq üçün xüsusi olaraq müəyyən avadanlıqlarla təchiz olmuş avtomobil lazım idi, gərəkli idi. Ancaq bu gün onu deyərdim ki, məsələ təcili təxirə salınmaz tibbi yardım stansiyalarına ən müasir avadanlıqları təchiz olmuş avtomobillərdir. Bəli. Və bilirsiniz, bu icbari tibbi sığortanın elə ən gözəl işlərindən biri də odur ki, bizə iki dənə yeni avtomobil aldılar ki, içində hər cür avadanlığı var. Təsəvvür edin ki, avtomobilinin birinin qiyməti 80 min eurodur. Bəli. İçində hər cür müasir, elə bil ki, məsələn Londonda, Berlində nə cürə təcili yardım maşını varsa, bizdə Yevlaqda həmən təcili yardım maşını var. Yəni, hər cür avadanlığı ilə bərabər. Yəni, avtomobilin içərisində hətta verir. Hər cür, bəli. Nə cürə deyirsəz? Təbii ki, yəni, xəstəxanaya çatdırılma müddətinə qədər tam olaraq ilkin yardım deməzim. İlkin yardımdan da daha artığını hətta... Xüsusilə, əgər uzaq məsafələrə aparılırsa xəstə, tutaq ki, Yevlaqdan Bakı aparılır. Bəli. Ağır xəstədir, ürək xəstəsidir və yaxud gəncə aparılır. Bu maşınların əvəzi yoxdur. Kislorod altında lazım monitorlara qoşularaq aparılır. Ki, bu da son bir ilin... Təbii ki, bu da ölüm hallarının qarşısını almaqdır. Təbii ki, yəni bu problemlər yaşanırdı. Artıq xəstə ailə üzvləri, yəni qohumları qalırdı çıxılmaz vəziyyətdə və hətta yəni bunu xatırladığım anlar da olur. Paytaxt Bakıdan həkim xüsusi olaraq durur, gəlirdi, bir qədər müalicəsini burada aparırdı. Xəstə bir qədər yaxşılaşandan sonra nəhayət götürürlər paytaxtdan. Ancaq təbii ki, bu müasir avtomobillərin köməyi ilə çox böyük məsafələr qət edib, yəni aparmaq olur. Və ona bizə bir nəfər də həkim gəldi, Rövşən həkim, Sumqayətdə özü təcili yardımda. Bütün o maşının içini əla bilir. Hər birimizə misal üçün öyrətdi, necə lazımdır. Yəni o barədə istifadə etmək qaydasını. Bəli, istifadə etmək qaydasını adına. Bəs qan köçürmə necə ola bilərmi avtomobil içərisində xəstəyə? Bəli, hər şey mümkündür. Bəs qan bankı ilə yəni təchiz olunubmu? Birisiz onu qoymaq lazımdır. Hal-hazırda indi bu saat sənə deyək ki, bugün üçün yoxdur. Amma onu gələcəkdə etmək olar. Yəni, bütün lazımi şərait var. Şərait var. Necə deyərlər? Çünki sən ki, yaşlı insanlar bir qədər kövrək olur, uşaqlaşır və təbii ki, yaşlı insanların qarşılaşdığı problemlər cüzü olsa belə onu böyük bir şəkildə təqdim edirlər. Yaşlı insanlarla necədir? Bilirsiniz nə tərdir? Yaşlı insan ilk növbədə ətrafındakilərin ona olan münasibətindən biraz narahat olur. Bəli. Ona görə belə insanlara xüsusi metod lazımdır, xüsusi diqqət lazımdır. Onlarla demək ki, belə ki, onlarla adicə görüşmək, halını soruşmaq lazımdır. Yəni, onların biganəli, onlar özdə elə adamlar biganəli hiss eləyir, soyuqluğu hiss eləyir. Ona görə belə xəstələr olanda biz çalışırıq, otururam yanında, söhbət eləyirik, biraz keçmişdən, biraz yəyib. Baxırsan ki, biraz düzəlir, biraz. Yəni, yaşlı adamın da özünün dili var. Onun dilindən lazım söhbət etmək, müalicə etmək. Bəli. Yəni, insanları əslində düşdükləri vəziyyətlərdən çıxartmaq üçün necə deyirlər, dərman preparatlarındansa müəyyən söhbətlərin edilməsi və onu o xəstəliyi haqqında düşünməkdən bir qədər çəkindirmək lazımdır. Bilirsiniz nətər, hər bir insanı xüsusilə yaşladı mı, gələcəyə ümidini artırmaq lazımdır. Yəni, o hələ hər şey qabaqdadır. Yəni, ikinci nəfəs hələ qabaqdadır. İnsan biləndə ki, qabaqda heç nə yoxdur, artıq o xəstələnir də, tez-tez təcili yardıma da çağırış verir. Amma biləndə ki, yox, hər şey qabaqdadır, hələ... Bilirsiniz nədir? Məsələn, biz deyirik ki, görüm səni 100 il yaşayasan. Yəhudilər acığı gəlir elə deyəndə, çünki onlar da 120 ildir. Onlar deyir, görüm səni 120 il yaşayasan. Əlbəttə. Ona görə bizim yaşlılara da həmişə gərək ürək dirək verəsən.
Bəli. Çingiz həkim, minnətdarlığımızı bildiririk. Çox sağ olun. Sərsatlarla bizimlə bərabər oldunuz və təbii ki, bizim suallarımızı ətraflı cavablandırdınız. Mən də sizə sağ ol deyirəm. Qabaqdan gələn bayramlarınızı, xüsusilə sabahki 8 mart bayramını təbrik edirəm. Sizin timsalınızda bütün Yevlax əhalisinin, qadınların xüsusilə 8 mart bayramını, Noruz bayramlarını təbrik edirəm. Təşəkkür edirik. Çox sağ olun. Minnətdarlığımızı bildiririk. Bizə ayrılan efir vaxtı sona yetdi. Yenidən görüşmək diləyi ilə sağ olun, salamat qalın. Salamat qalın. Sağ olun.